TikTok'da maşın satanlar lap biabırçılıq edir. Yəni çox ucuz hərəkətlərə gedirlər. Demək biri deyir ki, mən maşın satıram 2 il 60 min zəmanət verirəm. Mənə maraqlıdır ki, sənin ətin budun nədir ki, sən zəmanət verirsən. Sənin servisin var, ehtiyat hissəsi anbarın var, heç olmasa bir 10 nəfər işçin var. Yaxud necə? Bu belə şeylərə aldanmaq lazım deyil də. Mən heç rəsmi dilləri də demirəm, gedin oradan alın. Bir izləyicim mənə yazıb ki, bəs mən Kuyan Q07 almışam, mənə orta komplektasiyanı maksimal komplektasiya adı ilə satıblar. Biabırçılıqdır da, insanların avtomobil bilgisinin az olmağından istifadə eləyib, yəni ortada 200-300 dollar pul qazanırsınız. Nəyə lazımdır da bu? Yaxud zəmanət verirəm mən. Sən kimsən ki, nəyə zəmanət verə bilərsən? Nə ilə zəmanət verəcəksən? Yaxud istehsalçı səni tanıyır, səninlə müqaviləsi var ki, ölkədə sənsən, onu təmsil edən şəxs, sənə zəmanət verirəm, avtomobildə bir problem çıxan kimi həmən kargoya vurub göndərəcəm ehtiyat hissəsini və s. belə şeyləri. Necə verəcəksən? Sözdə verirsən. Xarab oldu, deyək ki, hər hansı bir hissəsi. Hə, qaqaş, gəl, filankəs usta, bir dənə onu həll elə, qardaşımsan. Yaxud burada yoxdur ehtiyat hissəsi, brat, göndər də, bir dənə maşınım var, satmışdım, var, problem çıxıb, onu həll eləməliyəm. Amma belə bir hamısı sözdə. Ona görə əzizləcək, əgər maşın alırsınızsa, ya konkret olaraq özünüz sifariş eləyin boz bazardan, ya da ki, rəsmi dillərdən gedin alın, bilin ki, kimdənsə sözünüzü, işinizi tələb eləyəcəksiniz. Yəni, buradan gedib alarsan, kimsə sənə zəmanət verər, belə mövzular yoxdur, inanmayın.